Tınız xeyir olsun değerli izleyicilerim. Bugün size yine aldığımız mühteşem neticelerden birini paylaşmak istedim. Sizinle hal-hazırda neticeler bölümümüzde evvelden paylaştığım bir ses yazını dinleyeceğim. Bu sesi neticeler bölümümüzde bakan şəxslərin her biri hatırlayacak. O sesi ilk önce istedim ki bir neçə saniyesini sizden bölüşüm. Salam doktor, sabahınız xeyir olsun. Ne tersiz, ne doktor, bir ilave dermanlarımın 10. gününü içtim. Gün 10 gündür. Bir halde 4-5 günümdə biraz təsir elədi. Baxdım, qaçam dağılarım keçib, azalıb. Özümü yaxşı hiss edirəm. Yaxşıyam doktor, ama hələ qaçamda biraz ağrı qalıbdır. Yaxşıyam, özümü yaxşı hiss edirəm, ağrılarım azalıbdır. İndi bugün hələ 10 günümdür də doktor. Yedis bir aylık müalicə deyəkdim, bir aya kimi də yaxşı olaram inşallah. Bu ses yazını bizə bölgələrimizdə yaşayan və məhsullarımızdan daimi istifadə edən xanım pasiyentimiz göndərib. Bu ses yazı tarixi də görürsünüz, 28 avqust 2023-cü il tarixində bizə göndərilib. Ondan sonra artıq biz xanımla yenidən danışıqlar, kursların davam olunması və nəhayət bugün ümumiyyətlə həm şirkətimizə, həm mənə gözəl bir bayram təbriki ilə, həm də aldığı nəticəni bölüşmək üçün bir ses yazı göndərib. Bu ses yazını da istəyirəm sizlərlə paylaşım. Doktor salam, sabahınız xeyir olsun, bayramınız mübarək olsun, necə belə bayramlara çıxasınız. Bu ikinci kursu müalicənizi götürdüm. Çox yaxşı oldum doktor, 2 həftədir məhsullar qutarıb. Çox, əvvəlcə birinci kursdan ətər yaxşı olmuşumsa, indi elə bil 2 qat, 10 qat mən daha yaxşıyam. Allah sizdən razı olsun, Allah sizin şirkəti cəmi xalqımızın başının üstündən əksik eləməsin. Cəmi xəstələrimizə Rəbbim oruçluqda şəfa versin. Sizə mən çox minnətdaram doktor. Allah sizdən razı olsun. İndi inşallah yenə 3-cü kursumda yenə mən sizdən əlaqə saxlayacağım. İnşallah ki yenə bu məhsullarınızdan əldə edib 3-cü kursumu davam edəcəm doktor. Çox sağ olun, sizə minnətdaram. Mən də istəyirəm ki bütün bunu bizim Azərbaycan xalqımız bilsin ki belə bir gözəl şirkət var, belə gözəl məhsullarımız var. Yəni deyiləcək qədər, yəni mən bilmirəm bu məhsullara nə ad verəm, nə deyəm. Yəni mən hamının yanında deyirəm, tanıdıqlarımı, gördüklərimi, qohum-əqrabalarımı demişəm. Yəni belə bir məhsul mən, yəni ona nə qiymət verim ola, mən bilmirəm ki nə adlandıram, nə deyəm. Yəni o qədər razı qalmışam, o qədər onun mən effektini görmüşəm. 100-100 min, əmin dərəcədə mən onun effektini görmüşəm. Heç bir problemi yoxdur. Bir də doktor sizdən bir xahişim, o diş pastası var. O neçiyədir? O nə tərəfdən eləmək olar? Onun qiymətini zəhmət olmasa bir paylaşardınız, deyərdiniz. Ola bilər indi uşaq, ola bilər bəlkə gəldi, dəyərdim elə oradan birini alıb gətirədi yəni sizdən. Öz evimiz üçün, istifadəmiz üçün. Çox sağ olun, yenə minnətdarım. Və belə xoş sözlərlə, xoş fikirlərlə bizə təşəkkürünü bildirdi. Mən də öz pasiyentimizə düzgün məhsullarımızın istifadə qaydasına əməl etdiyinə görə təşəkkür edirəm. Bir daha hər birinizin bayramı mübarək olsun. Sizlər də hər hansı problemlə əziyyət çəkirsinizsə və belə möhtəşəm nəticələr əldə eləmək istəyirsinizsə, bizim konsultasiya proqramlarına yazılmaq və məhsullarımızı düzgün şəkildə, düzgün qaydasında istifadə etməyə tələsin və mənimlə birbaşa aşağıda qoyacağım əlaqə vasitələri ilə əlaqə saxlayıb problemlərinizlə bağlı məlumat verə bilərsiniz. Hər birinizə təşəkkür edirəm.